好，你好，我们想要坐那个敞篷车。Bir sual soruşayım size. Sizce bura harada okşuyor Azerbaycan'da? Bura benim yaşadığım yerdi, Kudan Şinçi tarafta. Demeli o vaxtı Şanghay'da işleyen demir fabrikasında işleyen insanlara verilen evlerdi bunlar. Ben de hazırda burada yaşıyorum. Ve bura bana Sumqayıt'ı çok hatırladı. Bəli, indi səhər tezdən özümüzü, daha doğrusu özümüz Sumqayıta oxşadan Sumqayıtın çakması məhəlləmizdən keçərək şəhər turuna çıxmağa gedirəm. Avtobus turu. Dünən axşam daha doğrusu getmişdim. Bugün istəyirəm ki gündüz versiyasını da çekeyim. Hava çok istedi bugün, hakikaten çok istedi. Yani artık demiyorlar ki yay fəsli gəlib, 33 derece olacak bugün. Bu arada hal-hazırda bazardan keçirik. Səhər saatlar olduğuna göre ana baba gününe oxşuyur yani. Çok adam var. Şanghay'ın səhər həyatını da sizə göstərmiş oldum, bazar həyatını. Bu arada Şanghay'ın səhər yeməyini, daha doğrusu yeməklərini, yerli yeməklərini yemək istəsəz, bu kimi yerlər, bu kimi bazarlar ən idealıdır. Həm ucuz, həm də yerli, lokal ləzzətləri dadmaq olur çox ucuz qiymətə. Deməli, Şanghayda tur avtobusu olaraq fəaliyyət göstərən bir neçə şirkət var. Bunlardan biri də Sightseeing-dir, City Sightseeing. 4 xət var və ödədiyiniz o 60 yuan 24 saat keçərlidir və 4 xət üçün də keçərlidir. Məsəl üçün, birinci minib, sonra gəlib ikinci, üçüncü və ya beşinci xətlərdə minə bilərsiniz. 60 yuandan başlayır. Bəzən də biletlər olur, daha bahadır, 200 yuandır. Amma bir neçə təklif edir. Məsəl üçün, həm bu avtobuslara 48 saat ərzində minə bilirsiniz, 200 yuandır biletlərlə. Və Jinmao Tower və Dünya Finans Mərkəzi binasına, sevələmsə 88 və 100-cü mərtəbələrinə həmin o bilet daxilində çıxa bilərsiniz, ödənirsiniz. Bu arada avtobuslar bilinmir, bəzilərinin üstü açıq olur, bəzilərinin üstü açıq olmur və o sizin belə deyək də şansınıza artıq, hansı gəlsə ona minə bilərsiniz. Mən isə buna minməyəcəm, bir sonraki avtobus gözləyəcəm. Bir neçə avtobus gözlədikdən sonra əgər istədiyim üstü açıq avtobus olarsa ona göre karar verip ineceğim.
saatçi avtobus taba bindim. Bayağıdan neredeyse bir saat, bir saat yarım mənasız bir şekilde o avtobusa min, bu avtobusa min. Sırf üstadçı avtobustan bahsediyorum. Ben Afrika'yı tapabildim. Hava çok istedi. Hakikaten. Normalde bugün 33 derecede ama hala bir dakika güneşin altında büyük ihtimal bir 36-37 derece mütlak var yani. Dostlar, Asyalılar güneşe nifret edir, yani qaralmağa nifret edir. Yani qara bronzlaşmış adam görəndə yani dəlil olurlar. Bütün Çinlilər qabaqda oturub, bir dənə burada tək oturan mənəm güneşin altında. Burada da Sümeyye Türk restoranı. Desen yeni açıldı, ilk defa da görürüm. Dostlar, demeli haradasa 2006, 2005-2006 iller olardı. Bakıya təzə Daiwa avtobuslar gelmişti, yaşıl 32 nömrə avtobuslarıydı. Demeli bizim, mən yatılı məktəbdə oxumuşam. Həftənin 5 günü yatıqxanada qalardı və həftə sonları 5-ci gün axşam sərbəst idik. Ya ailəmizi ziyarətə gedə bilərdik və ya yatıqxanada qalıb dostlarımızla vaxt keçirə bilərdik. Bizim 2005-ci ildə qış əyləncəmiz o idi ki, həmin avtobusların içi qışda çox isti olurdu. Peçlər var idi. 5-ci gün axşam minirdi avtobusa dostlarla. Otururduq arxa 4-5 oturacaqda. Qulaqlıqları takırdıq, qulaqcıqları. Musiqiyə qulaq asasa 1-2 saat avtobusda dururduq. Deməli 8-ci ki bizim lisey 8-ci kilometr bazarın yaxınlığında yerləşirdi. Orada avtobusa minirdik, gəlirdik 28-dən U dönüş edirdik. Təzədən gəlib 8-ci kilometr bazarında düşüb yatxanaya gedirdik. Yəni belə bir əyləncəmiz var idi 2006-cı ildə. İndi bu avtobusa mindim, həmin o anlar yadıma düşdü. Fikir verirsiniz sizə, burada günəş altında oturan 3 nəfər var. Üçü də xaricidir.
你好，我们想要坐那个敞篷车，所以想要坐那个敞篷车，所以我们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 想要坐那个
Her iki avtobüs biletinin kıymeti 60 yendi, yani 15 Azerbaycan manatı. Ve bilet 24 saat ərzində qüvvədədir. Her yarım saatten bir hareket edir. Mən üstü açıq avtobusa minmək istəyirdim, ama çayın şərq tərəfində, yəni Pudon tərəfində üstü açıq avtobus olmadığına göre karşı tərəfə geçib orada üstü açıq avtobusu gözləyəcəyik. Getdik. Şəhərin yeni Şanxaydan gəldik köhnə Şanxaya. İndi də üst açıq avtobusa minmək üçün qarşı tərəfə keçməliyik. Bayaq oradaydıq. Yeni Şanxay qarşı tərəfdir. Bu isə köhnə Şanxay. (Gülüyor)